Qaçqınların və məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması, məşğulluğunun artırılması məqsədilə sahibkarlığa kömək Milli Fondu tərəfindən Horadiz şəhərində fermerlərə güzəşli kreditlər verilib. Təşkil olunan işgüzar forum çərçivəsində müvəkkil kredit təşkilatları tərəfindən Füzuli və ətraf rayonlardan olan 43 sahibkara 721 min manat güzəşli kredit verilib. Yüzədək məcburi köçkün sahibkarın iştirak etdiyi tədbirdə ixtisaslaşdırılmış yaşıl marketin, fermer mağazalarının, pendir istehsalı və meyvə qurutma müəssisələrinin cins heyvandarlıq və üzümçülük təsərrüfatlarının yaradılması üzrə nümunəvi investisiya layihələrinin təqdimatı keçirilib.